Formula 1 Avrupa Grand Prix'si yarışı zamanı güclendirilmiş iş rejiminde çalışacak diğer bir grup ise Azerşık Açık Sehmdar Cəmiyyəti olacak. Azerşık Açık Sehmdar Cəmiyyəti 2016 yılın iyun ayının 17-sindən 19-una dək Bakı şəhərində keçiriləcək Formula 1 Avrupa Grand Prix'si idman yarışlarıyla əlaqədar fasiləsiz və yüksək keyfiyyətli elektrik enerjisi təchizatının təmin olunmasına tam hazırdır. Belə ki, Grand Prix yarışları zamanı idman tədbirlərinin keçiriləcəyi küçə və prospektlərin, həmçinin idmançıların və qonaqların yerləşdiriləcəyi yaşayış komplekslərinin, mehmanxanaların və digər sosial təyinatlı obyektlərin yüksək keyfiyyətli elektrik enerjisi ilə təchiz olması üçün Azərişıq Açıq Səhmdar Cəmiyyət tərəfindən zəruri tədbirlər həyata keçirilib. Yarışların keçiriləcəyi günlərdə fasiləsiz və yüksək keyfiyyətli elektrik enerjisi təchizatının təmin olunması və bu sahədə nəzarətin gücləndirilməsi məqsədi ilə növbəçilik təşkil edilib. Baş vermiş qəzaların nəticələrinin aradan qaldırılması halları istisna olmaqla idman yarışının keçirildiyi günlərdə aparılması planlaşılan təmir işləri müvəqqəti olaraq dayandırılacaq. Ümumiyyətlə harda hansısa bir binaların və digər obyektlərin fasiləsiz elektrik enerjisi ilə təchiz olunması xüsusi diqqətdə saxlanılacaq. Bununla əlaqədar olaraq texniki departament direktorluğu 16 iyun 2016-cı il tarixindən 20 iyul 2016-cı il tarixinə qədər növbətçilik sayəsində bütün hazır vəziyyətdə olacaq.